Bir neçə gün bundan öncə Kanal 13-ə müsahibə verən Firuz İbrahimov xəstəliklə əlaqədar hökumətin ona təyin etdiyi dərmanları ala bilmədiyindən şikayət etmişdi. Şəkər xəstəliyindən və onkoloji xəstəlikdən əziyyət çəkdiyini deyən şikayətçi Səhiyyə Nazirliyinin məsələyə etinasız münasibət göstərdiyini bildirirdi. Kanalımızda gedən materialdan sonra Firuz İbrahimovun şikayətinə nazirlikdən münasibət gecikmədi. Belə ki, ona təyin olunan dərmanların vaxtlı-vaxtında ala biləcəyi ilə bağlı göstəriş verdiklərini deyiblər. Lakin Firuz İbrahimov buna inanmadığını bildirərək, bu cür vədləri çox eşitdiyini deyir. Hər halda problemin hər hansı formada həll olunacağından asılı olmayaraq, əsas odur ki, adiyyatı qurumun, yəni Səhiyyə Nazirliyinin münasibəti müsbət nəticə olacağına ümid yaradır. Dünənlərin Kanal 13-ə müraciət eləmişdiniz ki, Səhiyyə Nazirliyi sizə çatası dərmanları vermir. Hal-hazırda bax sizinlə bərabər Səhiyyə Nazirliyinə gəldik və burada düzdür mətbuata məlumat verməsələr də, amma sizin özünüzdə məlumat verdilər. Nə dedilər sizə? Dedi ki, tapşırmışıq, get verəcəklər, poliklinikada verəcəklər. Mən heç inanmıram. Yəni, gərək bunlar dərmanı verəkin, onlar da oradan verək. Bir mən deyiləm ki, bir mənə dərmanımı verdilər. Yaxşı, mənə dərmanımı verdilər. Bu milləti qırmalıdırlar. Mən dərmanımı verdilər, yaxşı. Sizlə bərabər çox adamlara dərmanı vermirlər də? Heç kimə vermirlər. Heç kimə vermirlər. Heç, özləri gördünüz sizin yanınızda dedi, ildə 2 dəfə verilməlidir. 2 dəfə. Mən 3 ildir, 4 ildir mən şəkər xəstəliyəm, hələ mən 1 dəfə alamamışam. Bəs demədilər nə zamandan veriləcək dərman? Dedi ki, orada verəcəklər, bilmirəm. Hələ poliklinika gedəm görüm, hələ orada veriblər, verməyiblər. Poliklinika gərək bunlar dərmanı verəcək, onlar da verir bana. Verilməsə sonra hansı addımlar olacaq? Verilməsə, mən onsuz da ömrüm də bir o qədər qalmayıb. Şərəfsiz yaşamada şərəfli ölüm yaxşıdır.